müraciət eləmişəm. Neçə yerə məktub yazmışam. Mənə deyirlər ki, sənin uşağa şəhidlik statusu düşmür. Niyə? Axı mənim evladım hərbi xidmətdə olub. Oynamağa, gəzməyə, dostları ilə yiyib içməyə getməyib ki, deyəsən ki, haradasa bir yolda nəsə qəzaya uğrayıb, nəsə bir şey olub, hərbi hissədə olub. Kanalımıza müraciət edən şikayətçi İradə Mirzayeva bildirir ki, onun oğlu Kamran Mirzayev 2011-ci ildə hərbi xidmətdə olarkən təlim zamanı avtoqəzada həyatını itirib. Əlavə edir ki, onun övladının təlim zamanı həyatını itirməsinə baxmayaraq, ona şəhid statusu verilməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edərək bu məsələnin diqqətə alınmasını və övladına şəhid statusu verilməsini xahiş edir. Mən Mirzəyevə İradə, Abbas qızı, 5 evlad böyütmüşəm, 4 oğlan, 1 qız. Hamısını hərbi hissəyə yola salmışam, vaxtı-vaxtında heç biri bir narazılığım olmayıb. Hamısı hərbi hissəyə yola salınıb. Axırıncı oğlum Mirzəyev Kamran 1992-ci il təvəllüdlü, 2011-ci ildə hərbi hissəyə yola salınıb. 2011-ci ilin oktyabr ayında hərbi vəzifəsini yerinə yetirərkən təlim zamanı qəzaya uğrayıb, kəllə beyin travması alıb, 9 nəfərdən tək mənim oğlum orada rəhmətə gedib. Avtoqəza nəticəsində oğlum rəhmətə gedib. Mən hörmətli prezidentimizdən xahiş edirəm. Artıq dərəcə xahiş edirəm ki, mən boyun bərabərə oğul böyütmüşəm. 18 yaşına çatdırmışam. Heç bir köməyim olmadan, heç bir hərbi hissədən boyun qaçırmadan. Evlatlarımın 4-ü də hərbi hissəyə könlü gediblər. Heç bir narazılıq olmadan. Mən sizdən xahiş edirəm, tələb edirəm. Mən də bir ana kimi evladıma şəhidlik statusu verilməsini xahiş edirəm. Artıq dərəcədə hörmətli prezidentim. Mənə nə ev, nə maşın, heç bir şey lazımdır. Heç nə. Tək mən evladım, mən də anayam. İstəyirəm ki, evladımın adı şəhidlik adı adına hallansın. Mən də anayam, ürəyim ağrıyır. Bəlkə mən də bundan təsəlli taparam. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Çox hörmətli prezidentim, Mehriban xanım, siz də bir anasınız. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Mən evladıma şəhidlik statusu verilsin. Ona görə də mən sizdən artıq dərəcədə xahiş edirəm. Çox hörmətli prezidentim, mənim oğluma şəhidlik statusu verilsin. Mənim evdə müharibə olan zamanı mənim evdə oğlanlarım, 3 oğlum, 3-ü də silaha sarıldı, hərbi hissəyə getdilər. Könüllü ərizə verdilər ki, ana biz də döyüşə gedirik. Mənim oğlumun biri müharibə veteranı getdi, müharibədə iştirak elədi. Müharibədən neçə gün əvvəl, sentyabrın 20-sində getdi, dekabrın axırında gəldi. Mənim də oğlum müharibədə iştirak elədi. Allaha min şükür, Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Analarına səbir versin. Mən də sizdən evladımın şəhid statusunu almağını, onunla təsəlli tapmağımı istəyirəm. Mən də anayam, mənim də ürəyim ağrıyır. Artıq dərəcədə sizdən xahiş edirəm. Mənim evladıma şəhidlik statusu verilsin. Mən də onları zülümlə, orada, burada işləyə-işləyə, tək çiqinimlə saxlamışam. 5 uşaq saxlamaq nə deməkdir? Heç bir yerdən bir köməyim olmayıb. Nə əziyyətlər çəkmişəm. Ona görə də mən sizdən artıq dərəcədə xahiş edirəm. Mən hara müraciət eləmişəm, neçə yerə məktub yazmışam. Mənə deyirlər ki, sənin uşağa şəhidlik statusu düşmür. Niyə? Axı mənim evladım hərbi xidmətdə olub. Hərbi paltarda, geyimdə olub. Mən evladımı sizə əmanət vermişəm. Mənim evladım qara qobulda mənim üstümə gəlib. Buna hansı ana dözər? Mən də anayam. Uşa dözə bilmirəm, mənim də ürəyim ağrıyır. Mən də eşidirəm, görürəm, Allaha şükür, çox hörmətli prezidentimiz nəzərə alır biz anaları, çox sağ olsun, Allah razı olsun. Mən də xahiş edirəm sizdən, nəzərə alasınız, evladıma şəhidlik statusu verəsiniz. Çox hörmətli prezidentim, artıq dərəcədə sizdən xahiş edirəm. Mənim də oğluma özünə layiq adım verəsiniz.